Biraz nisbətən yaxşıdır. Mütəxəssisin sözlərinə görə, uğurlu marketinq işinin düzgün qurulması turizm mövsümünün ilin 12 ayında davam etməsi üçün faydalı olacaq. Bu məqsədlə də turizmin konfrans, qış idmanları, mədəniyyət turizmi kimi müxtəlif növləri, qolları inkişaf etdirilməlidir. Xüsusilə rəqabət apardığımız ölkələrə gedən turistlər nədən o ölkələri tərcih edirlər? Nədən həmən turistlər bizim ölkəmizə gəlməsinlər? Sualına cavab verməlidir turizm müəssisələri və onlar elə bir qiymət siyasəti aparmalıdırlar ki, nəticə etibarilə günün sonunda və ya ilin sonunda onlar daha çox gəlir əldə etsinlər. 11 iqlim qurşağının 9-unun ölkəmizdə mövcud olmasına baxmayaraq, xüsusilə turizm mövsümünün ancaq yay aylarında olması əsas problemlərdən biri kimi görünür. Hazırda dünyada turistlərin diqqətini çəkmək üçün turizm obyektləri ilin müxtəlif vaxtlarında turlar təşkil edirlər deyən müsahibimiz vurğuladı ki, bu baxımdan Azərbaycan da müxtəlif turizm növlərinin təklif edilməsi üçün yüksək potensiala sahibdir. Azərbaycandan şimaldan cənuba, cənubdan şimala mövsümü olaraq quşların böyük bir köç olur və dünyada bu bir böyük bir hərəkatdır ki, həmən bu köçü müşahidə edən, onların şəkillərini çəkən turistlər var. Və bunların sayı dünyada nəinki nəfərlərlə, milyonlarla ölçülən bir turistdir. Bizim Altağaz kimi böyük, özür istəyirəm, Qızlağaz kimi böyük bir turizm potensialına malik olan bölgəmiz var. Bax, bu tip çox fərqli, fərqli qrup, turist qrupuna xitab eləyəcək məhsullar qabardılmalıdır. Bugün Azərbaycan Turizm İnstitutunda marketinq ixtisasını bitirən gənclər var ki, onlar sırf ölkəmizdə bu sahədə yaranan problemlərin qarşısını ala biləcək mütəxəssislərdir. Və o gənclər, mən əminəm ki, o müəssisələrin inkişafına, o müəssisənin gəlirlərinin artırılmasına, o müəssisəyə daha çox turistin cəlb olunması üçün müvafiq dediyim marketinq strategiyalarını həmin müəssisələr üçün hazırlayıb tətbiq eləyə bilərlər. Gülbəniz Hüseynli, Seyran Məmmədov, Bakı.